ABŞ hərbi hava qüvvələrinin mütəmadi nizamlı təlimləri çərçivəsində böyük güclərlə miqyaslı hava qarşı durmasını modelləşdirir. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu iddia ilə National Interest qəzeti çıxış edib. Qəzet ABŞ hərbi hava qüvvələrinin Red Flag təliminin gedişində qırmızı komanda adlandırılan təcrübəli və yaxşı silahlanmış müasir hava hücumundan müdafiə vasitələrinə və 5-ci nəsil təyyarələrə sahib olan şərti rəqiblə qarşılaşdığını bildirib. ABŞ'ın bununla 3-cü Dünya Savaşı'na hazırlaşdığı vurğulanıb.